Bir oğru evə girir, görür ki, bir dənə qadın orada dayanıb. Qadın da görür ki, oğlu biraz cüssəlidir də, oğru. Sakitcə durur. Deyir, nəyim var, gətirir bura, qızıllar, brilliantları. Arvad dəlində belə tutur qadın, aparır, deyir, amma bunu sənə verəcəm. Amma gecə bir yuxu gördüm. O yuxunu danışım, onu yoz, sonra mən bu qızıllar, brilliantları sənə verim də. Deyir, biraz tez elə denən. Qadın deyir ki, gecə burulğana düşmüşdüm göldə, dənizdə. Gəmim yox idi, lötkəm yox idi, heç biri eləyə bilmirdim heç nə. Başladım qışqırmağa, oğluma çağırmağa, Sabir, Sabir, ay Sabir, eşitmirsən Sabir. Sən demə, Sabir də qadının oğlu otaqda yatıb eşitmir oğlunu da girməyinə. Sabir də eşitib, cəq gəlib faya görüb, anası ilə oğru vuruşurlar. Oğlunu salıb təpinatda çıp ki çırpasan, vurur. Anası deyib ki, vurma, vurma, oğlum vurma, qoy buraxsın yesin. Oğru bedir, vur, vur. Adama deyərlər, mən bura oğruğa gəlmişdim, yoxsa yuxu yozmağa gəlmişdim. İndi qardaş, biz bura nəyə gəlirik?